başa düşmedim. Kendileriniz var. Ona göre de onlara deyin ki sizi öpsün. Onlar bizi öpme istemediler için koyduğum aken bizi öpsün. Yok, bu mümkün değil. Bağışla Barbie, fikrimi değiştim. Çehreye köpüklere gözer bir düşünme sevrem. Çok güzel kokacağım. Şirin sakız kimi kokacağım. La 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 la. Ay Allah, derdimde ne var? İzim çok kuruyor. Ay Allah, sınaklarım olacağız istemrem. Barbie Jojo, mahnını biraz daha sakin okuyabilirsen, əsəblərimi pozursan. Barbie nasıl sen, həmişə əsəb olursan, hamamda olarkən həmişə mahnı okuyuram. Sakız qoxulu, çehraya düş almalı sevirəm. Köpürlü sakız kimi gözəl qoxacam. Jojo dayan, həqiqətən səsin başıma düşür. Yeri gəlmişkən, qızlar, kendimizin Barbie ziyafəti üçün bizə nə verəcəyini düşünürsünüz? Məncə mənə yeni bir çehraya maşını alacaq. Barbie Diana, çox şey istəyirsən, yeri gəlmişkən, qızlar, burada həqiqətən maraqlı bir şey gördüm. Nə gördün ki? Yoxsa yeni çehray paltarlara endirimlər var, hə? Ən çehraysını və ən gözəlini mənim üçün sifariş et, zəhmət olmasa. Qızlar, yox, sabah Pink Lady yarışması keçiriləcək. Super! Biz mütləq ora gedib qalib gələcəyik. Hə, mütləq. Olmaz qızlar, çox təəssüf, mükafatı namizəd olan 3 nəfər bimbo var. Nə? Kim? Onlar kimdir belə? Sarışın saçları da yoxdur. Çirkindilər və sarıdılar. Hətta mənim kimi saçları belə yoxdur. Mənimki çəhrayı və gözəldi. Qızlar, bilirsiniz necədir? Sizə bir təklifim var. Bu yarışmaya gedəcəyik və qalib gələcəyik. Barbie Diana, hakimlər artıq final yarışması üçün onları seçiblər. Qalib gələcəyik. Qızlar, onlar hazırlaşıblar. Biz hazırlaşmamışıq. Qalib gələ bilmərik. Qızlar, deyəsən unutmuşsunuz. Bir göz qırpımında bizi ən gözəl edə biləcək Pəri Xaçanam var mənim. Yaxşı Diana, Pəri Xaçanana zəng et. Hə, tələsin. Hə, qızlar, şüarımız nədir? Biz ən gözəliyik. Hə, ikinci şüarımız, biz ən yaxşı. Hə, üçüncü şüarımız, biz qalibik. Hə, və dördüncü şüar, çəhrayı xanımlar olacaq. Hə, mükəmməl bir makyaj eləyəcəm. Mən də ən gözəl saç düzümü eləyəcəm. Oo, Pəri Xaçanası, salam. Salam. Çox səski salırsınız. Siz Ümumiyyətə xanım deyilsiniz. Oo, Xaçanası, salam. Səni göydə axtarıq, yeri tapdıq, çox gözəl. Hə, sabah Pink Lady yarışmasına qatılacaq. Hə, və ən gözəl biz olmalıyıq. Köməyinə ehtiyacımız var, nə olar? Köməyə çox ehtiyacımız var. Sən bizə ən gözəl eləyəcəksən, hə? Qızlar, siz gözəlsiniz. Amma Lady filan deyilsiniz. Bu qədər səski salmayın. Qulaqlarım ağrıyır. Xaçanam, çox haqlısan. Biz bunu tamamilə unutmuşuq. Qızlar, biz Lady-yik. Beləliklə, Pink Lady yarışmasına bu üç nəfəri məğlub etmək üçün həqiqətən köməyinə ehtiyacımız var. Ən gözəli bizik. Hə, biz ən yaxşı olmalıyıq. Kömək edin, zəhmət olmasa. Yaxşı qızlar, bilmirəm. Bu rəqabət asan deyil. Hakimlər çox sərt pərilərdir. Onları heç cür aldada bilməzsiniz. Aaa, bəs neyniyək? Pəri Xaçanası. Heç bir əli yoxdur. Açığını deyim qızlar, sihirli kosmetikalar olan bir qutum var, amma qaydalara zidd olacaq. Başa düşürsünüz də? Qaydalara zidd. Xahiş edirəm, heç kimə deməyəcəyik. Zəhmət olmasa bizə kosmetika ver. Xahiş edirəm, xahiş edirəm, xahiş edirəm, xahiş edirəm, xahiş edirəm. Yaxşı, yaxşı, kənara çəkilin. Siz milçə kimisiniz, gərək burada heç bir şeyə qarışdırmayaq. Çünki əks təsir göstərə bilər. Pəri Xaçanası, heç bir şeyə qarışdırmayacaq. Tez ol, bizə ver, kosmetika ver, tələs. Oldu. Amma səhv bir şey eləsəz, gözəl olmayacaqsınız. Həqiqətən çirkin olacaqsınız. Narahat olma, hər şey düzgün eləyəcəyik. Cəld ol, təslim elə. Mən bu riski alaraq eləyirəm. Yaxşı, olsun. Günah məndən getdi. Ura, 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 ura. Baxın, burada çox şey var. Çəhrayı maska. Mavi maska. Gəlin bunu çəkək. Qızlar, diqqətli olun, hər şeyi düzgün eləyin. Qızlar, qızlar, heç nəyə qarışdırmamalıyıq. Hə, mən bunu götürürəm. Mən də bunu. Yaxşı, yaxşı, yaxşı. Yaxşım, buna ehtiyacımız yoxdur. Gedək, tələsin. Qızlar, tələsin, tələsin, tələsin. Yaxşı, Diana, bitirdinizsə get, biz də istifadə etmək istəyirik.
Cəld ol, Nastya, daha sürətli elə. Mən də gözəl olmaq istəyirəm axı. Şuşa, bir dəqiqə göstəm. Oldu, Nastya. İkiniz də tez olun, buradan uzaqlaşın. Mənə bax. Süper, bəs məndəki. Hə, səndə də əladır. Ancaq bu maska Şuşaya kömək eləməyəcək. Hə, razıyam, o solğuna qəribədir. Yaş qızlar, sabah o bimbolara günlərini göstərəcəyik. O, üzüm yanır, üzüm yanır. Qızlar, düşünürəm ki, nəyəsə yanışdırmışıq, üzüm yanır. Ne baş verir? Siz bir şeye karıştırmışsınız. Neyi karıştırabiliriz? Yaptığımız maskaları çektiği de ben çehreye olanı götürmüştüm. Neyini götürmüştüm? Ben de onu götürdüm. Her şeyi karıştırmışsınız. Evvelce ağ, sonra çehreyi ve bundan sonra kahveyi rengi yüzünüze çekmeliydiniz. Orada bir elave var idi. Sənin bu axmaq kosmetik vasitələrinə görə indi çox çirkini və sabah heç yerə gedə bilməyəcəyik və qazanmayacağıq. Juja, sakit ol, bu bizim günahımızdır. Pəri, bu ama bu nədir, su çiçəyidir, yoxsa qızılçadır, nə eləyək, bizə kömək elə. Qızlar, sizi qorxutmaq istəmirəm, ama təəssüf ki, bu nə çiçəyidir, nə də qızılçadır. Bu, meşə şibiyəsidir və bunun üçün heç bir dərman yoxdur. Oy, yox! Sizə kömək etməliyəm. Sihirli çubuğundan istifadə edərək bir şey eləməyə çalışacaq. 1, 2, 3, şibiyə yox olsun. Gedib. Yox, getməyib. Sihirli çubuq, sənə nə oldu? Nə problem var? Çox vacib bir məqamdır indi. Tez ol, işlə. 1, 2, 3, şibiyə yox olsun. Nə? Sihirli çubuğu niyə heç nə eləyə bilməyiz? Sadəcə aşqırır. Hə, doğrudur. Küçədə bir skamiyada oturmuşdum. Unutdum. Yağış yağırdı, buna görə də soyuqluyub. Yəni, sehirli çubuğun xəstəsi qızlar və mən bütün ömrünüz boyu üzümüzə şibiyə ilə gəzəcəyik? Buna inana bilmirəm. Bu heç ədalətli deyil. Niyə bütün ömür boyu? Sehirli çubuğun sağalması üçün 2 günə ehtiyac var. 2 gün gözləmək. Birincisi, sabah bizim yarışmamız olacaq və ora getmək üçün heç bir yol olmadığını başa düşürük. İkincisi də biz heç çürə çıxa bilməyəcəyik bu vəziyyətdə. Necə unuda bilərəm bunu? Kəniniz var da, onlar sizə kömək eləyə bilər. Amma necə? Bizim şibiyələrə nə eləyə bilərlər? Xüsusi bir şey deyil. Təkcə bir yüngül öpüş və şibiyələr yox olacaq. Bizə nə təklif eləyirsən? Gecə-gecə kənləri axtaraq, artıq onlar yatırlar. Elədir. Sən niyə onları axtarmalısan? Özləri bura gələcəklər. Əllər, uzun müddətdir ki, əllərimlə tilsim eləmirəm. Xaçanası, xahiş edirəm, sənə inanırıq, bunu eləyəcəksən. Əllər, əllər, məni biabır eləməyin. Kənləri bura gətirin. Aha! Tilsim eləməyimlə 100 illər keçib. Əllər, məni pərt eləməyin. Əllər, bizə kömək eləyin. Kənləri bura gətirin. Nə baş verir? Niyə buradayıq? Hə, işə yaradı. Kənlər, gəlin bizi xilas edin. Bizi tez öpün, cəl. Tez eləyin, əks halda hər tərəfimiz şibiyə ilə örtüləcək. Barbie Diana, sənə nə olub? Fu, sizə nə olub? 3 meymun oxşuyursunuz. Oğlanlar, baxın, qızlara kömək eləməz. Onları mütləq öpməlisiniz. Çünki sabah yarışa gedəcəklər. Nə? Yarış hara, öpüş hara? Məsələ burasındadır ki, kosmetikanı qarışdırıblar deyə üzləri şibiyə olub. Nə? Üzləri şibiyəli-şibiyəli öpək? Biz bunu etməyəcəyik. Xahiş edirəm. Başa düşmürəm mən. Kendima, sən də onlarla birlikdəsən. Tez ol, öp məni. Cəld. Bilmirəm, heç bilmirəm. Barbie Diana, birdən şibiyə mənə də keçər. Nə? Öp məni, indi. Yox. Bu nə deməkdir? Arxalarıca qaçın. Dayanın. Gedin buradan şibiyəlilər. Məsafə saxlayın. Oğlanlar, dayanın. Bizi öpməsəz həmişə belə qalacağıq. Dayanın, dayanın. Dima Ken, sən məni öpməlisən. Dima Ken. Dur, dur, dur. Dayan. Uşaqlar, bəlkə onları öpək. Baxın, hamısı şibiyə içindədir. İstəyirsənsə sən öp, biz öpməyəcəyik. Hə, şibiyəli qızları öpməyəcəyik. Diyama, gen, sən həqiqi sevgili olduğunu bilirdim. Qızlar, başa düşmədim. Öz kənləriniz var da, ona görə deyin, sizi öpsün. Onlar bizi öpmək istəmədiklər üçün qoy Diyama, gen bizi də öpsün. Yox, bu mümkün deyil. Bağışda, Barbie, fikrimi dəyişdim. Nə? Diyama, gen. Dur, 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 dur.
Kapını açın uşaqlar. Məni içəri buraxın. Dima kim? Uşaqlar kapını açın. Tutdum səni. Hamınızı öpməliyəm? Hə? Hə?